Mən Tofiq Məmmədov, paltarımı satıram, ay cəmat, paltarımı satıram 1 manata. Bunu mənə bağdayan Yasama rayonu, rəis mavini, Araçbar Tağıyevdir. Araçbar Tağıyev mənə deyir ki, getmə mal satma, oğula qəyən, bilmirəm bandit girəyə, narkotiksa, bunu birbaşa Yasama rayon, rəis mavini, Araçbar Tağıyevdir. Nə edir? Nə sakitdursa, nə olub? Sakitdur ki, ay bazar bana. Azərbaycanda söz azadlığı, insan haqqları yoxdur. Azərbaycanda siyasi məhbus günbəgün çox alır. Azərbaycanda korrupsiya, rüşvət o başarılı gedir. Azərbaycanda məhkəmə öz başarılığı başarılı gedir. Buyurun. Araçba Tağıyev gəldi. Buyurun. Araçba Tağıyev. Bəs onu niyə qoymurlar satmağa? Tək, ədəb eləyirəm, mən prezidentim var, yaxşı eləyirəm, prezidentimə tanım qurban. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.